Hər kəsə salam. Bu gün Horizont Akademinin ikinci podkast çəkilişindəyik və bu gün Jalə müəllimə ilə bir yerdəyik. Xoş gördük Jalə müəllim. Xoş gördük Gündüz bəy. Çox sağ olun dəvətiniz üçün bu arada. Xoşdur. Əslində bu bir dəvət deyil, bu bizim bir yerdə gördüyümüz bir proyektdir. Horizont Akademinin daxili komandasının bir yerdə etdiyi bir proyektdir və siz də bizim komandamızın çox dəyərli bir üzvüsüz. Əslində normalda mən komandamızın üzvlərini təqdim eləməklə prosesə başlayıram, amma bu gün istəyirəm ki, Jalə müəllim özü təqdim eləsin, bizdə nə işlər görür, hansı ümumi götürsək problemləri həll eləyir belə. Bəli, mən artıq High Result Academy ilə əməkdaşlığım 5 ildən artıqdır. Belə deyim ki, ümumiyyətlə biz High Result Academy-nin bünövrəsini birlikdə qoymuşuq rəhbərliklə. O dövrdən mən əsasən cəlb olunmuşdum sırf akademiyada olan tədris planlarının hazırlanması, ümumiyyətlə tam proqramlaşdırma, bu istər ümumi ingilis dili üzrə olsun, istər beynəlxalq dil sertifikasiyaları, IELTS, TOEFL, SAT, Duolingo, ACT və digərləri. Sadəcə zaman keçdikcə artıq biraz da pozisiyamda dəyişikliklər baş verdi və hal-hazırda mən High Result Academy-də baş müəllim olaraq fəaliyyət göstərirəm və qeyd etdiyim bütün beynəlxalq sertifikasiyaları, o cümlədən də ümumi ingilis dilinin tədrisi ilə məşğulam və eyni zamanda da keyfiyyətə nəzarət mütəxəssisi kimi fəaliyyət göstərirəm. Çünki bu təhsilin müştərilərə keyfiyyətli şəkildə çatdırılması və müştərilərdən uğurlu geri dönüşlər almamız üçün əsas faktorlardan biridir. Ona görə də biz mütləq şəkildə həm proqramlar olsun, istərsə müəllimlərin dərs metodları olsun, mütləq şəkildə bu yeniləmələrlə birlikdə çalışırıq ki, hamısını nəzarətdə saxlayaq və öz tələbələrimiz üçün çox belə deyək, rahat, çox maraqlı, əyləncəli və eyni zamanda da çox belə deyək, yüksək nəticələrlə sonuclanan bir təhsil prosesi yaradaq. Aydındır. Yəni ümumi götürsək, tədrisin belə deyim, təhsilin bir keyfiyyətinə nəzarət mütləq olmalıdır da, düzdür? Bəli, əlbəttə, mütləq şəkildə. Düzdür. Bizim bir bugünkü mövzunun ana bir xətti var, amma xəttə keçməmişdən əvvəl maraqlı bir sual yaranır məndə. Bütün akademiyalarda belə bir şey, bütün akademiyalar deməyək də, akademik fəaliyyətlə məşğul olan bütün tədris mərkəzlərində bu təhsilə nəzarət edən bir qurumun olmağı öhdəlikdirmi, vacibdirmi sizcə? Əslində mən deyərdim ki, günümüzün ən aktual məsələlərindən biri elə budur ki, bizim hal-hazırda bazarda çox belə deyək, yüksək rəqabətdə olan dil mərkəzlərinə, xarici təhsil departamentlərinə, ümumiyyətlə onlara nəzər salsaq, biz görürük ki, əslində demək olar ki, onların bəlkə bir 70-75%-də sırf bu departament və yaxud da sırf bu sahə tamamilə diqqətdən kənarda qalır və ümumiyyətlə təhsilin keyfiyyəti ilə bağlı demək olar ki, heç bir iş görülmür. Düzdür, indi biz sorğulana bilər ki, bəs əgər heç bir keyfiyyətli təhsil verilmirsə, o zaman niyə onlar bazarda öndədirlər? Bu artıq biraz biznes sahəsidir, ona mən qarışmaq istəməzdim. Burada sözsüz ki, marketinq rolu oynayır, ümumiyyətlə bu PR, belə deyək, kampaniyalar və s. Onu bir kənara qoyuram. Amma sırf əgər biz təhsilin keyfiyyətindən danışırıqsa və biz əgər təhsil verən tərəfiksə, o zaman bizim bazara çıxardığımız məhsul intellektual məhsuldur və o məhsulun nə dərəcədə keyfiyyətli olub-olmamasını araşdırmaq birbaşa bizim üzərimizə düşür və bizim məsuliyyətimizdir. Ona görə də mən düşünürəm ki, High Result Academy sırf pedaqoji baxımından çox düz istiqamət götürübdür və bizdə məhz bu departamentin fəaliyyət göstərməsi sözün əsl mənasında elə bazarda digər şirkətlər arasında bizim akademiyanın competitive advantage kimi hesablana bilər. Yəni onu digərlərindən fərqləndirən cəhət kimi mən deyərdim ki, belə deyək, High Result Academy-ni bu sıralamadan bir pillə yuxarıda və daha yüksəkdə saxlayır. Razıyam sizlə. Əslində şirkətləri iki şey fərqləndirə bilir bir-birindən. Bəzən olur ki, şirkət daxilində rəhbərlikdən soruşursan ki, sizin şirkəti digərindən nə fərqləndirir? Sözsüzdür ki, o həmişə müsbət şeylər sadalayır ki, bizi bu fərqləndirir, bizi bu fərqləndirir. Amma bəzən kənardan soruşanda tam fərqli şeylərlə qarşılaşırsan. Adını demək istəmədiyim, müəyyən bir şirkətlər, rəqiblər olur bəzən. Oradan bizə gələn tələbələr olur, soruşursan ki, bəs nə üçün gəldin də, nəyi bəyənmədin? O qədər
əslində olan fərqləri sadalayırlar ki, və bir də bizim tələbələrdən, bizdə olan mövcud belə ümumi götürsək, müştəri kütləmizdən, valideynlərdən soruşanda o qədər insan müsbət şeylərlə qarşılaşır ki, məsələn bizdə daha çox kimi olur, IELTS, TOEFL, SAT ilə bağlı tələbələrimiz olur. Onların həm özlərindən, həm valideynlərindən olan feedbacklər adamın həqiqətən könlünü açır ki, bir yerdə yeni yanaşmalar olsun, onların nəticəyə doğru getdikləri bir yol olsun. Nəticə almaq hər bir halda əslində mümkündür, amma ora qədər gedən bir yol var. Bu gün əslində biz bu yoldan danışacağıq. Hansı ki, istəyirəm ilk sualla prosesə başlayaq və bu gün bizim mövzunun ilə ana xətti budur. Bəli. IELTS və TOEFL-dan yüksək bal kim yığır? İstedadlılar yoxsa sistemi bilənlər? İlk sualımız budur. Aha, çox maraqlı sualdır. Əslində birincisi mən onu tam belə bir çərçivəyə salmazdım ki, sırf IELTS və TOEFL. Deyək ki, beynəlxalq dil sertifikasiyalarına ümumilikdə kimlər daha uğurlu olur, daha yüksək nəticə yığır? İstedadlılarmı, yoxsa sistemi bilənlərmi, düzdürmü? Gəlin mən sizə bir real öz experience-imdən, öz təcrübəmdən bir misal çəkim. Bir çox yaxın zamanda bu baş verdi. Deməli mənim öz qızım, onda belə deyək də fitri istedad var dillərə qarşı. O dilləri çox rahat şəkildə mənimsəyir. Yəni hətta bunu self study vasitəsilə eləyir. Müəllimə ümumiyyətlə gərək duymur. Və bu yaxınlarda istədim sırf birbaşa onun üzərindən bir eksperiment həyata keçirdim. Əslində bunu sözsüz ki, bu eksperimentdə onun xəbəri yox idi. Sadəcə yəni baxın elə əsl bu sualın cavabı kimi mən bunu indi danışacağam sizə. Doğrudan da çox yerinə düşdü. Yəni heç bilməzdim ki, nə vaxtsa bu təcrübə məhz belə bir sualla qarşılaşacağam. Deməli mən sadəcə onu yoxlamaq üçün IELTS sınaq imtahanına göndərdim. Çünki yəni öz övladımdır deyə yox, yəni kifayət qədər belə tələbələr var ki, onlarda istedad var. Yəni doğuşdan bunlar istedadlıdırlar, digərlərindən fərqlənirlər. Məsələn, bunda dil öyrənmə bacarığı çox yüksəkdir. Və mən öz qızımı yazdırdım IELTS sınaq imtahanına. Sadəcə yoxlayıram. Deməli, tələbə xəbərsizdir imtahan sistemindən. Ümumiyyətlə orada nə tip suallar düşür, necədir, necə cavablandırmaq lazımdır. Sadəcə ümumi ingilis dili üçün tələb olunan o bacarıqların hamısına sahibdir. Yəni deyək ki, reading, listening, writing, speaking, həm yazmağı, hətta onu da qeyd edeyim ki, o öz ingilis dilində rahat şəkildə short storylər yazır, yəni qısa hekayələr yazır. Və sadəcə mən yazdırdım və qeyd elədim ki, sabah səndə imtahan olacaq, IELTS trial, istəyirəm ora qatılasan. Düzü ona biraz təəccüblü gəlir ki, axı mən sistem haqqında heç nə bilmirəm. Ümumiyyətlə nə tip suallar olacaq, orada rubriklər necədir, bunlarla işləməyi ümumiyyətlə bilmirəm. Mən dedim ki, sadəcə gedək və özümüzü yoxlayaq. Ondan sonra biz baxarıq ki, bizim nə problemimiz var. Biz artıq o problemlərdən dolayı yola çıxarıq və zəifliklərimizi qapadarıq və daha uğurlu nəticə alarıq. Okey, mənimlə razılaşdı və imtahana qatıldı və mən imtahan nəticələrini götürəndə əslində təəccüblənmədim. O özü çox təəccübləndi və əslində çox məyus oldu. Çünki onun imtahan göstəriciləri aşağı idi. Və xüsusilə hansı ki, çox rahat idi ki, writingi çox mükəmməl yazıbdı. Çünki zaten ingilis dilində qısa hekayələr yazır və ingilis dilində düzdür, ingilis dilindən danışığı çox yaxşı idi. Bu da birbaşa MUN-ın debat deməli bu aktivitələrin, eventlərin, tədbirlərin ona birbaşa təsiri idi. Bu gözlənilən idi. Çünki aşağı yuxarı demək olar ki, IELTS intervyusu da eyni formatda olur. Amma sırf writinga gələndə, o yazı məsələsinə gələndə o sistemi bilmirdi, strukturu bilmirdi və sadəcə öz fitri istedadından istifadə etdi və yazdı və nəticədə 5-5 qazandı. Və sırf writing bölməsindən söhbət gedir. Və bu balaca experience bir daha mənə sübut elədi ki, əslində tələbə istənilən fərq etmir. Yəni hansı ki niyyətlidir bu beynəlxalq imtahanları götürməkdə, o çox istedadlı ola bilər. Amma əgər biz sistemi bilmiriksə, biz əslində bizi imtahan o verilən qısa zaman çərçivəsində hansı tip suallar soruşulacaq və o sualları necə cavablandırmalıyıq, bu məsələlərdən agah deyiliksə, o zaman böyük ehtimal ki, biz yüksək nəticə göstərə bilməyəcəyik. Ona görə də, yəni nəticə olaraq, qısa son olaraq qeyd etmək istəyirəm ki, deməli sistemi bilənlər daha yüksək nəticə əldə edirlər, nəinki fitri istedadlılar. İstedad olması bizim üçün bir addım öndə olmaq deməkdir, amma istedad bizi o vaxt yüksək nəticə verir ki, o sistemlə birləşir.
Yəni sistem orada daha belə deyək, öndə gedəndir, birincidir sıralamada. Amma istedadın varsa nə gözəl, bu artıq həm mənim imtahana hazırlıq müddətimi daha da qısaldacaq və time management prosesimi sadəcə fokuslanacağam və sadəcə sual tiplərini öyrənməklə çox yüksək nəticə əldə edəcəm. Yəni nəticə olaraq İkisi bir-biri ilə bağlıdır da ümumi götürsək. Ümumi götürsək bağlıdır, amma sistem daha öndədir. Sıralamada desək bəli, sistem daha öndədir. Əslində universitetə hazırlıq mərhələsindən belə baxsaq, Dövlət İmtahan Mərkəzinin hazırlığında olan bu imtahanda düşən ingilis dili suallarım belə mən özüm ingilis dilində speakingim olmadan, dil bilmədən 20-yə yaxın yazmışdım. Hansı ki mənim ingilis dilim çox zəif idi, amma mən sistemi bilirdim. İndi onu xatırladım, siz dediniz, onu xatırladım. Bəli, tamamilə razıyam. Amma bir tərəfdən də məsələnin kökünə baxsaq, insan bizdən nə istəyir? Əslində imtahan götürənin məqsədi sadəcə bizim sistemli olmağımızı istəməkdir, yoxsa o öyrənmək istəyir ki, bu insan həqiqətən bu dili qavrayıb bilir və IELTS-i nəyə görə alırsan, hansısa bir universitetdə gedib rahat tədris ala biləsən də. Tək sistemlə irəliləmək də doğrudurmu? Ümumi götürsək. Tamam, yerində sualdır. Baxın, əslində biz tələbəni qəbul edən zaman IELTS, TOEFL, SAT və digər beynəlxalq sertifikasiyalar üçün bu o deməkdir ki, tələbə artıq dil biliyi ilə bizə yaxınlaşır. Çünki ümumi General English baza var. Bəli. Və bu bazada minimum intermediate okeydir ki, biz tələbə ilə başlayaq və bundan sonra biz davam eləyirik sistemi öyrətməyə. Deməli bizdə əvvəl baza olmalıdır. O normal dil bazası olmalıdır ki, biz artıq proqrama başlayanda tələbəyə artıq o dili öyrətməyək. Çünki tələbə zaten bizə gəlib ki, sadəcə sırf IELTS sertifikatından bəlli bir belə deyək, hədəflədiyi bir skor var, nəticə var. Bu 6 da ola bilər, 6-5 də ola bilər. Yəni ta şkala üzrə 8-5, 9-a kimi davam eləyir. Yəni belə deyim də, bizdə mütləq şəkildə birinci baza olmalıdır. Və zaten IELTS-a TOEFL-a başlayan tələbə artıq onsuz da müəyyən baza üzərindən qatılır. Və bu bazanı yığmışıqsa, bu o deməkdir ki, mən artıq dillə istifadəni, dillə rəftarı bacarıram. Çünki ümumi ingilis dilində biz 4 dil bacarığının 4-ünü də eyni vaxtda inkişaf etdiririk. Yəni əgər bu 4 bacarığın 4-ü də eyni səviyyədədirsə, bu artıq o deməkdir ki, mən dillə rahat şəkildə rəftar eləyə bilirəm. 4 bacarıq dediyim də reading, listening, writing, speaking. Yəni oxu, dinləmə, yazı və ünsiyyət bacarıqlarıdır. Yəni mən artıq IELTS, TOEFL və digər dərslərə qatıldığım zaman zaten mən artıq dilin içindəyəm və dildən istifadə qaydalarını tamamilə qavramışam. Və sadəcə belə bir belə deyə backuplar ola bilər müəllim tərəfindən. Bu nə backuplardır? Tələbə bu səviyyələri keçib deyək ki, yüksək nəticə üçün yaxınlaşırıqsa daha məqsədə uyğun olar ki, upper intermediate və üzəri tələbələr yaxınlaşsın və bu leveldən, bu səviyyədən başlasınlar. Yox, çünki orada artıq qrammatikada boşluqlar və sair gözə çarpmır. Yox, əgər tələbə intermediate və deyək ki, strong pre-intermediate-lə qatılıbsa, bu anda artıq müəllim bir supporter olaraq tələbədə olan o boşluqlardan dolayı çıxış eləyərək və artıq dilin çatışmayan hissələrini hardasa doldura bilər. Yəni burada artıq bu belə deyim də pedaqoqun, o metodistin, pedaqoqun elə bil tələbəyə individual approach-u mütləq şəkildə meydana çıxır. Çünki tələbədə bu boşluqlar varsa, mən tələbəyə artıq individual yanaşmalıyam, fərdi yanaşmalıyam və o fərdi yanaşma daxilində də o boşluqları dolduraraq onu yüksək nəticəyə doğru aparmalıyam. Yəni ümumi götürsək, adətən yaxınlaşanlar istəyir ki, imtahanda yaxşı nəticə əldə eləsin. Belə bir sual yaranır ki, müəllim indi bu sinif otağında dilimi öyrətməlidir, yoxsa imtahanda yaxşı nəticə yığmağı mı? Belə bir sual var. Bəli, əslində demək olar ki, bu suala az çox biraz cavablandırdım. Yəni sinif otağında əslində siz bunu deyəndə sırf yenə də təcrübəmdən bir hissə yadıma düşür. Baxın, deməli məndə mən bəlli etaplarda, yəni artıq 20 ilə yaxındır ki, bu pedaqoji sferada fəaliyyət göstərirəm və müxtəlif pozisiyalarda çalışmışam. Hətta Head of Department, İngilis Departamentinin head vəzifəsində olmuşam, hansı ki biz orada davamlı müəllimlərlə fikir mübadiləsi aparırdıq, yeniliklərlə bağlı və hər bəlli tədris ilinin bəlli aylarında, yəni belə deyək bir 3 aylıq, 5 aylıq rüblərdən sonra biz müəllimlərin
dərs dediyi tələbələrin elə bil reportlarını əldə eləyirdi və baxırdıq ki, hansı müəllimdə göstəricilər necədir. Və biz orada baxırdıq ki, belə bir nüans yaşanmışdı ki, bir müəllim hansı ki, sırf mənim üçün şəxsən çox ideal bir müəllim nümunəsi idi. Bəli. Hansı ki, bizdən həm yaşca böyük idi, həm təcrübəcə bizdən öndə idi, həm də xarici dövlətlərdə artıq onun kifayət qədər müəllimlik təcrübəsi var idi. Biz baxdıq ki, həmin müəllimdə bu tələbələrin göstərdiyi nəticələr nədənsə aşağıdır. Yəni digər müəllimlərlə müqayisədə. Ki biz tamamilə əksini gözləyirdik. Və sonradan başladım mən sırf bu məsələni biraz belə deyim araşdırmağa ki, bu niyə əslində belə olmalıdır? Axı bizim ən ideal nümunəvi müəllim modelimizdə niyə belə hal yaşansın? Və hətta bilirsiniz necə, mən həmişə nümunə gətirirdim digər müəllimlərə ki, baxın, bu müəllimin istifadə elədiyi ədəbiyyatlardan hətta mənim belə xəbərim yoxdur. Çünki müəllim xaricdən özünə ədəbiyyatlar da gətirmişdi. Və istər lüğət sahəsində olsun, Bəli. istər qrammatika sahəsində olsun. Amma sonradan düşündüm ki, qərar verməkdə tələsməyim və müəllimin bir dərsində oturum və sadəcə müşahidə aparım. Sözsüz ki, bizim ümumiyyətlə müəllim heyəti çox açıqdır. Ümumiyyətlə mənim işlədiyim bütün kollektivlərdə bilmirəm bu nədən irəli gəlib, necə belə alınıbsa, bütün müəllimlərimiz demək olar ki, həmişə inkişaf yönümlü olublar və istənilən tənqidlərə açıq olublar və bölüşməyə həmişə hazırdılar. Və bu müəllimin кейzində də heç bir problem yaşamadı və məni çox belə böyük məmnuniyyətlə öz dərslərinə birinə dəvət elədi. Mən o dərslərdə oturdum. Sadəcə siz baxın, dərsin sonuna doğru artıq çox yoruldum və tələbənin əvəzinə yoruldum. Bir empati yaşadım tələbə ilə. Anladım ki, bu qədər mənə dərs yükü verilirsə bir dərsdə və sonradan əslində IELTS-ın, TOEFL-un və digərlərinin strukturuna baxdım və nə dərəcədə verilən materiallar bu strukturlarla eynilik təşkil eləyir. Nə dərəcədə bu materiallar mənim, yəni tələbənin daha doğrusu imtahanda bal qaldırmaq şansını artırır. Bunları mən ölçməyə başladığımda gördüm ki, müəllim tərəfindən verilən materiallar baxmayaraq ki, kifayət qədər zəngindir, kifayət qədər faydalı ola bilər, amma bu məhz bu mərhələ üçün deyil. Çünki bu mərhələdə tələbə kifayət qədər yüklənir, lazım olanı deyil, lazım olandan daha artığını öyrənir və artıq belə deyək, bir müəyyən beyin kapasitesi var ki, bu tələbədə artıq bir müddət sonra dayanır və o bilirsiniz, bu hər dəfə qəbul olunan informasiyanı beynin emal prosesi var. Bu müddət bəzilərində çox, bəzilərində az olur. Bir müddət olur ki, tələbə artıq o qədər çox məlumat alır ki, artıq emal prosesi ləngiyir və tələbə irəli getmə əvəzinə geriləyir. Və bundan sonra mən başa düşdüm ki, əslində tələbələrə birbaşa deməli dil öyrədilməsi yox. Bu məqamda tələbəyə lazım olanı öyrətmək lazımdır. Və bura daxildir istənilən, yəni imtahanda mənim balımı artıracaq struktur, bu sırf yazı işləri ilə bağlıdır və imtahanda mənim balımı artıracaq həm yazı, həm dilimlə, yəni productive skilllarla, speaking və writinglə bağlı hansı qrammatik strukturlar mənim balımı artıracaq? Müəllim tələbəyə məhz bunu verməlidir. Və əgər bundan kənar lazım olmayan qrammatika və lüğətlə tələbə yüklənirsə, sözsüz ki, tələbənin nəticəsi aşağı olur. Yəni bu yoldan çıxaraq onu demək istəyirəm ki, tələbəyə dərsdə birbaşa olaraq əgər artıq bazamız mövcuddursa, dil öyrədilməli deyil. Çünki artıq mən dili bilirəm. Sadəcə mən burada oturmuşam ki, imtahanı qazanım və sistemi öyrənim. Və bu da nədir? Rubriklərlə işləmək, time managementi düzgün dəyərləndirmək, vaxtı düzgün dəyərləndirmək və hər sual tipinə uyğun strategiyalar və o strategiyaları yerində düzgün tətbiq etmək. Belə bir sual yaranır məndə ki, bəs tələbənin müəyyən bir bazası var və siz ona uyğun hansısa bir tədris metodikasını tətbiq edirsiniz.
Bəli. Amma burada tələbə sayı sinifdə artdıqca, məsələn Bəli. deyək ki, 5 tələbədirsə, bunu hardasa uyğunlaşdırmaq olar. 10 Bəli. tələbədirsə bəlkə uyğunlaşdırmaq olar, amma bu 30 nəfər olsa bunu necəsə uyğunlaşdırmaq mümkündür sizcə? Əslində bu mənim ən yaralı yerimdir. Bilirsiniz nəyə görə? Çünki baxın siz də ilk yəni bu bizim intervyunun müsahibənin, söhbətin belə deyə Bəli. əvvəlində siz qeyd elədiniz ki, bizə digər dil mərkəzlərindən tələbələr gəlir. Bəli, bəli. Və mən o an araşdıranda mən baxıram ki, tələbələrin ən böyük problemi nə olub? Məhz individual yanaşmanın olmaması. Mhm. Bu cəhətdən High Result Academy yenə bir addım öndədir rəqiblərindən. Niyə görə? Mən başa düşürəm, təhsil də bir biznesdir və biz bu biznesi yaradarkən sözsüz ki, özümüzün orada kommersiya məqsədlərimiz olur Əlbəttə. və müəyyən mənfəətimiz. Biz hardasa mənfəət qazanmağı düşünürük Bəli. və s. və ilaxır. Bunların hamısı okeydir, təbiidir, başa düşüləndir. Çünki zaten biz bir biznesin əsasını qoymuşuq və sonunda biz qazanmalıyıq. Amma məsələ nədir? Deməli bugünkü bazarda olan dil mərkəzlərinin əksəriyyətində və o mərkəzlərdən bizə müraciət edən tələbələrdə ən böyük problem odur ki, tələbələr 30-40 nəfərlik, 20-25 nəfərlik, hətta deyərdim 15-18 nəfərlik qruplara salınır və o qruplarda standart olaraq bir sistem öyrədilir və artıq bu tələbənin ixtiyarına verilir. O bu sistemi nə dərəcədə dərk elədi, nə dərəcədə strategiyaları öyrənə bildi bu verilən dərs müddəti çərçivəsində. Düzdür, eşidirəm, xəbərdaram ki, daha sonra əlavə olaraq tələbələr üçün saatlar ayrılır ki, practice olunsun. Amma o practicelər yenə də keyfiyyətli şəkildəmi aparılır? Oradakı müəllim heyəti tərəfindən yoxsa yox? Bu da ikinci bir məsələdir və sual altında olan məsələlərdən biridir. Çünki belə deyək, o practice saatları olsa belə, yəni backup olaraq, hansı ki 20-30 nəfərlik qruplarda bəlkə də düşünürlər ki, okey, biz individual yanaşma edə bilmirik. Gəlin ona görə practice dərslərini eləyək. Bəli. Və amma o practice dərslərində də o individual yanaşma olurmu tələbəyə? Yenə də olmur. Sadəcə ad olaraq, etiket olaraq biz valideyni ötürürük ki, biz sizin uşaqlara əlavə practice dərs də veririk və bununla biz cəlb eləyirik. Amma o hansı keyfiyyətdə olur və individual yanaşma özünü göstərirmi yoxsa yox? Bu artıq bizə gələn tələbələr göstərir ki, böyük ehtimal ki, olmur və keyfiyyət çox aşağı səviyyədədir. Ona görə də High Result-ı başqalarından əsas fərqləndirən əsas cəhət ondan ibarətdir ki, bizdə qrup məşğələləri maksimum 6 tələbə üzərindən götürülür və artıq müəllim də çox rahat şəkildə sinif otağına girəndə belə deyək, öz vicdanı ilə üz-üzə qalanda o bilir ki, sözün əsl mənasında hər uşağa fərdi yanaşacaq və hər uşaqda olan o boşluğu görüb onlara feedback verə biləcək və onların bal qaldırmasına birbaşa belə deyək, qid ola biləcək. Yəni onları istiqamət verən tərəf ola biləcək. Ona görə mən düşünürəm ki, siz tamamilə haqlısınız. Bu individual yanaşma məsələsi böyük qruplarda yəni nə qədər peşəkar olmalıyıq ki, pedaqoq olaraq bunun öhdəsindən gələk və yaxud əslində bunun öhdəsindən gəlmək mümkündür. Sadəcə bunu necə planlayırıq, necə ayarlayırıq və bunu işlədə bilirikmi ya yox? Deyək ki, əlavə support saatları təşkil edə bilərik. Hər tələbə üçün individual olaraq fərq eləmir, onlayn ya offlayn formatda. Bunu biz müəllim olaraq eləyirikmi, yoxsa yox? Məsələ budur. Bu şəkildə davam eləyərsək, bəli, nəticə əldə edə bilərik və hətta 30-40 nəfərlik qruplarda belə individual yanaşma ilə biz tələbələri yüksək nəticəyə gətirə bilirik. Əslində sayı artırmağın məqsədi tələbənin daha yaxşı öyrənməsi yox da kommersiya məqsədini daşıyırsa, Bəli. bu heç bir halda fayda verə bilməz. Çünki kimsə bunu 100 nəfər də yığa bilər eyni otağa və ya Bəli. çox tanınmış, nəticələri əvvəldən məsələn ola bilər 5-li, 3-lü qruplar yığıb çox yaxşı nəticə göstərib düşünür ki, artıq tələbə axını var. Bəli. Pul da insanı biraz aldadır orada. Düşünürsən Tam ki, razıyam. tamam da yığın bunları bir yerə, toplu öyrətməyə çalışın və ciddi bir kütlənin narazılığına əslində bu səbəb ola bilər. Mən düşünürəm ki, hətta bunun onlayn tədrisdən də bir ciddi bir fərqi yoxdur. Onlayn dərsləri qoya bilərsən bir yerə, o 100 nəfər baxsın, Bəli. sonra onları praktika elə və bunların qiyməti adətən bazarda baxsan çox-çox aşağı olur. 30-40 manat olur. İnsan Bəli. onlayn baxır da çünki buna. Bəli, Bununla tamamilə razıyam. onları bir otağa yığmağında belə görürəm ciddi bir fərqi yoxdur və bu metodika düşünürəm kökündən səhvdir əslində. Və əslində bu bir coachingdir. Məsələn, mən bir check-up təliminə getmişdim. Aha. Və məndən əvvəl o check-up təliminə gedənlər çox tərifləyirdilər onu. Məqsədi nə idi? Yəni həyatdakı sənin məqsədi öyrədirdi, harda problemlərin var, bunu necə həll edə bilərsən?
Məndən əvvəl gedən insanlar öz yaşıdlarım idi, mənlə eyni sahədə çalışan insanlar idi və onlar bu təlimi elə tərif etdilər ki, mənə orada müəyyən bir etap var idi, coachingdən ibarət idi. Orada hansısa bir böyük şirkətlərdə departament rəhbərlərinə bir-birinə suallar verirdilər, cavablayırdılar və o suallardan öz problemlərini tapıb həll eləyirdilər. Mən də getdim, dedim, okey, mən də yazılım, gedim görüm nə əldə eləyəcəm. Təlimçi çox yaxşı idi. Amma prosesin coaching hissəsinə gələndə, o sorğu-sual hissəsinə gələndə baxdım ki, mənim qarşımdakılar çox az yaşlılardı. Və mən açığı desəm, orada çox ciddi fayda götürə bilmədim. Yəni mənim artıq o təlimdən fayda götürməyim üçün bir şey lazım idi ki, qarşımdakı insanlar o qədər peşəkar olmalı ki və məndən yaxşı olmalıdır ki, mən ondan nəsə götürüm, amma əksinə olacaq ki, o məndən artıq heç nə götürməyəcəkdi. Buradakı tədris metodikası da düşünürəm ki, hardasa ona bənzəyir ki, o tələbələr bir yerdə olanda bəziləri elə yaxşı keyfiyyətlərdə olmalıdırlar ki, digərləri ondan nəsə öyrənsin. Amma tədris mərkəzi nə öyrədir onlara? Demək olar ki, 10-15%li bir şeydə ümumi yüzü götürsək. Bəli, Belə, bəli, yəni, tam razıyam sizlə, bəli. Çox da effektiv deyil ümumi götürsək. Bir sual var ki, müəllim sinifdə nə vaxt öyrədən, nə vaxt sərt və tələbkar olmalıdır? Bu sərtlik məsələsi biraz sırf mən öz müəllim nöqteyi nəzərindən deyirəm ki, mənə yad bir əslində məfhumdur, bir anlayışdır. Niyə görə? Çünki mən düşünürəm ki, müəllim ümumiyyətlə sinifdə elə bir mühit yaratmalıdır ki, elə bir ortam yaratmalıdır ki, tələbə artıq eşidəndə ki, bu gün Jalə xanımın dərsi var. O artıq heç nəyə baxmadan o çantasını yığıb birbaşa dərsə həvəsli şəkildə qaçmalıdır, belə deyək. Və yəni düşünürəm ki, ümumiyyətlə nə qədər biz sərt oluruqsa və xüsusilə də nəzərə alsaq ki, bizim işlədiyimiz yaş kateqoriyası artıq 9, 10, 11-ci siniflərdir və yeniyetmələrdir və yeniyetmələrin o keçid dövründə biz onlara nə qədər sərt olsaq, əksində biz onlardan belə deyim, əks nəticə alacağıq. Yəni biz nə qədər onların üzərinə getsək, onlar da bizə qarşı gələcəklər. Yəni onlar əksinə düzdür, hardasa bəziləri olur ki, başa düşürlər ki, biz onların xeyri üçün deyirik, amma istər müəllim olaraq, istər valideynləri olsun, amma bu bir nöqtəyə qədər bəlkə onlar başa düşürlər, amma zaten bu artıq onlarda şəxsiyyət formalaşması periodudur deyə. Yəni bu elə bir onlar artıq bu formalaşma dövründə öz kaprizlərindən, öz səhvlərindən özləri öyrənmək istəyirlər deyə. Ona görə kimsə onlara irad tutanda və kimsə onlarla sərt davrananda artıq bu əks nəticə göstərir. O baxımından mən düşünürəm ki, müəllim nə qədər dərsini sevdirməyi bacarsa, nə qədər mülayim olsa və nə qədər öz tələbələri ilə dost olmağa çalışsa və dost olsa, burada həm öyrətmə, həm də öyrənmə prosesi çox rəvan şəkildə gedəcək. Çünki zaten biz dost olaraq yeniyetməyə ötürəcəyik ki, əslində öyrənmək niyə vacibdir? Və yaxud burada hal-hazırda oturmanın və mənimlə zaman keçirmənin arxasında əslində nə dayanır? Əgər tələbəyə biz bunu çatdıra biliriksə, rahat şəkildə və tələbə də artıq daha həvəsli və daha motivasiyalı dərslərə gəlir və fərqindədir ki, niyə öyrənir, bu zaman artıq heç bir sərtliyə, heç bir qadağaya ehtiyac və gərək qalmır. Yox, bəzən ola bilər ki, doğrudan da belə biz bilirik də, yəni indi hər uşaq bir ailədən gəlir və hər ailənin tərbiyə sistemi fərqlidir, ümumiyyətlə belə deyək, mədəniyyəti fərqlidir, yəni davranışı fərqlidir. O baxımdan bəzən biraz daha çətin tələblərlə rastlaşa bilirik. Onda sırf müəllim olaraq mənim metodikam nədir? Deməli, mən tələbəyə xəbərdarlıq eləyirəm. Birinci dəfə və heç bir şey demədən sadəcə deyirəm ki, bildirirəm ki, yəni bu o qədər də arzu olunan bir hal deyil və sırf müəllim olaraq, bir öyrədən olaraq məni qane eləmir. Yəni bu mesajı şüuraltı olaraq tələbəyə ötürürəm. Və valideynə heç bir şikayət göndərmirəm. Bu hal ikinci dəfə təkrarlanırsa, mən baxıram bir müəllim olaraq ki, bunun kökündə nə dayanır? Çünki bilirsiniz, müasir dövrdə müəllim yalnız öyrədən tərəf deyil. Müəllimin funksiyası o qədər
çox şaxəlidir ki. Çünki həm bu müasir dövrün tələbi, yeniliklər, innovasiyalar, hər gün məlumatların yenilənməsi bu təkcə bizim peşəkar sferamıza təsir eləmir. Eyni zamanda da tələbələrin davranışına, ictimaiyyətdə bu sosial mühitdə özlərinin davranışlarına və s. birbaşa təsir göstərir. Ona görə də mən ilk öncə müəllim olaraq baxıram ki, tələbənin bu cür davranmasının, yəni dərsə ya hazırlıqsız, ya yarım hazırlıqlı, ya ümumiyyətlə yorğun gəlməsinin səbəbi nədir? Əsl səbəbi. Bunu araşdırıram. Yəni çünki zaten öncədən artıq tələbə ilə dost olmağa və güvən qazanmağa bacarmışam. Və artıq o problemi tapanda ki, niyə belədir? O problemi mənim həll etmək gücündəyəmsə, mən çalışıram həll edim və bunu valideynə bildirməyək. Çünki mən zaten tələbəmlə dostam. Və o mənə güvənərək bu sinif otağına qədəm qoyur. Yox, əgər mən baxıram ki, bu sırf mənim edə biləcəyim bir şey deyilsə, ən azından valideynlərin ona təsiri ola bilər. O halda ikinci dəfədən mən yenə xəbərdarlıq eləyirəm ki, artıq növbəti dəfə bu təkrarlansa, mən məcburam ki, valideynə şikayət göndərim. Şikayət göndərim də demirəm, sadəcə valideynlə bunu bir danışım, bir bölüşüm bu məsələni. Və öncədən artıq tələbənin xəbəri olur bundan. Üçüncü dəfə tələbə artıq, yəni gələndə mən görürəm ki, onun davranışlarında heç bir dəyişiklik yoxdur. Yenə əvvəlki kimidir. O zaman mütləq şəkildə müəllimlə, üzr istəyirəm, valideynlə artıq mən kontaktda keçirəm və valideynə olan bütün bu tələbə ilə bağlı fikirlərimi çatdırıram. Və ondan sonra artıq irəliləyiş olur və biz görürük ki, doğrudan da valideynin əslində bu o tip tələbələrdəndir ki, valideynin nəzarəti mütləqdir. Eyni zamanda da müəllim və valideyn birgə komanda işi olaraq mütləq şəkildə bu tələbədə nəticə verəcək. O zaman artıq mən bölüşürəm. Amma əksər hallarda istəmirəm ki, bu sərt qadağalar və s. və valideynlərə şikayət, valideynlərin məsələlərə cəlb olunması, yəni əksər hallarda buna yol vermirəm. Çünki biz sinif otağındayıq, biz bir komandayıq tələbə ilə və bizim də əsas məqsədimiz və hədəfimiz yüksək bala çatmaqdır. Və biz bunu birlikdə eləyəcəyik və bir-birimizə inanırıq və bu məqsəddən dolayı da yola çıxırıq. Razıyam sizdən. Əslində burada yenə də düşünürəm ki, metodika rol oynayır hardasa. Çünki bir dövr əvvələ baxsaq, bizim dövrümüzdə məsələn universitetlərdə tədris necə idi? Əslində təəssüf ki, hələ də elədir. Müəllim mühazirə deyir, tələbə oturur, dayanmadan yazır. Bu ola bilərdi ki, bir 20-30 il əvvəl çox da yaxşı nəticə versin, amma indiki gəncləri sən oturub yazdıra bilməzsən dayanmadan. Hətta məni keçən səfər bir universitet dəvət ediblər, Neft Sənaye Universitetinin marketinq tələbələrinə bir tədris eləmək üçün çağırıblar. Mən otağa daxil oldum. Məni ora dəvət edən müəllim tələbələrə dedi ki, hamı telefonu söndürsün, Gündüz bəyə diqqətlə qulaq asın. Dedim, heç nə istəmirəm, heç kim telefonu söndürməsin, əksinə hamı telefonu çıxartsın, QR kod çıxacaq indi ekranda, onu oxudun. QR kodu əvvəl bir şeylərdən danışdım, hətta onları danışdırdım. Ən tanınan markalardan danışanda marketinq tələbələrinə onlar bunu çox bəyənir. Məsələn, sən McDonald's adını çəkən kimi hamısı danışır, görürsən nə baş verir orada. Sonra QR kodu oxutdular, bir yarış keçirildi, hamısı bir-birini qırırlar, o cavab verir, onu ötür və ekranda onların bir belə deyim, cədvəli çıxır ki, kim ilk yerdədir, kim sualları daha yaxşı cavablayır. Və mən orada danışdığım mövzulara əsasən bir kiçik bir sorğu keçirdim. Təsəvvür eləyin, 90 dəqiqə necə keçdi, uşaqlar əl çəkmək istəmirdi, nə olar davam eləyək, sonra yenə də gəlin bu formada olsun və onlar həm orada çox şey öyrəndi, həm əyləndi və bunu götürsək, mənə görə metodika bu idi ki, orada uşaqlar çox bəyəndilər bunu. Amma məndən əvvəl bir-də onlarla biraz individual söhbət edim. Deyir, müəllim danışır. Düzdür, çox savadlı müəllimdir. Azərbaycanda öz sahəsində sözün demiş bir insandır, amma metodika odumu, o deyil. Məsələn, dediyim kimi biz mühazirəni biz yazırdıq, müəyyən bir metodika var idi, amma bu dəyişməlidir, bu inkişaf eləməlidir və necə inkişaf eləməlidir? Sosial mühitdə olan, düşünürəm, hərəkətlərimizə uyğun. Məsələn, biz gündəlik rilsləri çeviririk. Belə bir statistika var ki, ortalama bir insan gün ərzində bir 15 mərtəbəli bir bina qədər reels çevirir əslində. Çox ciddi bir rəqəmdir. Çeviririk və hər hamısında fərqli bir informasiya var. Bir şeyə baxdıq, qırılır, başqasını çeviririk. Orada da məlumat qırılır, başqasını çeviririk və hissə-hissə alırıq bu informasiyanı. Metodikada hardasa buna uyğunlaşmasa, sadəcə bir informasiya üzərindən getsə, düşünürəm ki, tələbə də sıxılacaq, valideyninə şikayət belə eləsək, yenə də onun beyninə bu uyğunlaşmayan, düzdür, istisnalar həmişə var. Bəli, təbii. Amma istisna hallarda belə biz müstəsna təklif eləməliyik ki, necəsə onu qarşılaya bilək. Belə, hardasa proseslər bütün tədris metodlarında düşünürəm
bu formada getməlidir? Yəni siz deyən kimi getməlidir. Əslində bəli, baxın, bu indi siz hazırda həmin o mühazirədən mənə bir balaca təsvir verdiniz və bilirsiniz bu sırf əslində sizin metodiki ustalığınızdan irəli gələn bir şeydir mən deyərdim. Çünki siz ilk öncə bir warm-up eləmisiniz, bir onları yavaş-yavaş belə deyək, isindirmisiniz və onların necə deyək, belə loru dildə desək qırışığını açmısınız və ilk öncə ən azından ötürdüyünüz o siqnal ki, uşaqlar əksinə telefonu bağlamayın. Bu onlar üçün artıq yeni bir şey olub. Wow. Bəli, wow effekti yaratmısınız və bu hook elədik, biz auditoriyanı aldıq və ondan sonra yəni söhbət tələbələrdən gedir. Ondan sonra ki siz artıq interaktiv metoddan istifadə edərək dərs keçmisiniz deyə birbaşa tələbələr cəlb olunub prosesə və tələbə artıq özünü kifayət qədər vacib bir fərd kimi hiss eləməyə başlayır və o düşünür ki, o öyrənmə prosesində onun da qatqısı var. Əslində o öyrənir, amma ona elə gəlir ki, o həm də öyrədir. Çünki siz bir növ elə bil həm də bu gamification deyə bir şey var. Bəli. Bu həm marketinqdə var, elə həm təhsildə var. Yəni siz artıq oyunlar üzərində qurmusunuz dərsi və doğrudan da tələbələrin diqqətini cəlb etməyə bacarmısınız. Və bu da o deməkdir ki, bilirsiniz bu Azərbaycan mən əslində bəzən çox şikayətlər eşidirəm, amma bir tərəfdən də birbaşa müəllimlərin üzərinə də getmək doğru deyil. Niyə? Çünki biz nəzərə alsaq ki, bizim biraz bu siyasi tariximiz təəssüf ki, çox keşməkeşli olubdur və biz hələ bir 90-cı illərdən artıq başladıq bu Sovet sistemindən qurtulmağa və sözsüz ki, bu hələ o Sovet sisteminin izləri hələ də qalmaqdadır bu təhsil sahəsində də. Hansı ki, nəzəriyyə üzərində qurulurdu hər şey və bir tərəfli təhsil daha öndə idi. Daha çox biz nəzəriyyə götürürdük, nəzəri biliklər əldə edirdik, nəinki praktika və bu birbaşa bu Sovet sisteminin, təhsil sisteminin təsiri hələ də qalmaqdaydı və davam eləyirdi bizlə. Amma bu son dönəmlər mən nə görürəm və buna görə əslində Təhsil Nazirliyinə təşəkkür etməyə dəyər deyə düşünürəm. Çünki bu kolokvium sistem gətirildi və hətta məktəblərdə elə öz övladlarından belə görürəm ki, artıq daha çox nəzəriyyə yox, daha çox tələbələr birbaşa praktika üzərindən öyrənməyə başlayıblar və bu da artıq yavaş-yavaş, baxın, elə həm IELTS, həm TOEFL göstəricilərinə sözün əsl mənasında təsir eləyir. Bir haşiyəyə çıxım, məsələn, belə deyək, dünənə kimi hardasa bir son bir 3-4 ilə kimi biz IELTS-dan yalnız bu yazı bölməsindən 6-5 alanda tələbə, maksimum 7 alanda müəllimlərin sevinci idi ki, nə yaxşı 7 aldıq yazı hissəsindən. Çünki məktəbdə öyrədilmirdi. Yəni hətta öz dilimizdə, ana dilimizdə belə yazı bacarıqlarımız sırf təcrübə, praktis formatında öyrədilmirdi. Sadəcə inşanı mövzu verilirdi və yazın və o da belə deyim də artıq davamlı olaraq deyildi. Bu sadəcə ildə tədris ili ərzində 1-2 dəfə olurdu ya olmurdu. Amma indi interaktiv metodla artıq o qədər ki, bu bütün bu həm istəyir din ünsiyyət, hansı ki tələbələrə, uşaqlar, şagirdlərə, orta məktəb şagirdlərinə artıq prezentasiya şəklində mövzuya hazırlaşmaq tapşırıqları verilir, hansı ki bu onların ünsiyyət bacarıqlarını açır və eləcə də o prezentasiya hazırlaşarkən öz nitqlərini yazmaq, onları hazırlamaq, eləcə də bu və ya digər səviyyədə başqa şəkildə, formatda yazı skilllərini, bacarıqlarını inkişaf etdirmək tələbələrdən tələb olunur. Artıq bu yeni sistem IELTS və TOEFL-da da özünü göstərir. Düzdür, hələ ki bu bizim universitetlərə gəlib çıxa bilmir. Bəlkə də çıxır, amma bu hələ ki belə deyək də o Sovet dönəmindən qalma kadrlarla, müasir kadrların hələ ki o balans pozğunluğu hələ də var. Yəni deyək ki, bizim o müasir cəmiyyətdə yetişən müəllimlər daha az meyl eləyirlər universitetlərdə dərs deməyə. Bəlkə də daha çox xaricə üst tuturlar və s. Ona görə də bizim təəssüf ki, tələbələr bu tip necə ki, bax sizin metodikanı, sizin sərgilədiyiniz o mühazirələrə biraz acdılar. Amma o Sovet dönəmindən qalanlar daha hələ ki kadr olaraq daha biraz çoxluq təşkil eləyirlər. Ona görə də mən düşünürəm ki, zamanla bu da yerinə oturacaq və artıq nəinki tələbələr, eləcə də bax şəxsi, fərdi bu özəl dil mərkəzlərində təhsil alan tələbələr, ümumiyyətlə public məktəblərdə, dövlət məktəblərində təhsil alan tələbələr artıq mənə elə gəlir ki,
daha az şikayət eləyəcəklər ki, dərs monotondur, dərs can sıxıcıdır və daha çox mən çox optimist yanaşıram ki, gələcəkdə və bizim bu imtahan göstəricilərimiz daha da yüksələcək və Azərbaycan da IQ reytinqina görə artıq dünyanın top ölkələri arasına inşallah ki düşəcək. Əslində optimist yanaşsaq, ən yaxşı ssenaridə bunun belə olmağını hamımız arzulayırıq. İnşallah ki də belə olar. IELTS müəllimi daha çox qrammatika öyrədirsə bu zəiflikdir sizcə? Yəni daha çox qrammatika öyrətməyimiz mi lazımdır, yoxsa bu bir zəiflik mi sayılır? Məncə əslində artıq öncədən bu mövzuya biraz toxundum. Sırf qrammatikadan söhbət gedirsə, bilirsiniz, belə deyim də, yenə qeyd eləyirəm. Bu tələbənin General English bazasına baxır. Əgər onda boşluqlar varsa, o boşluqlar sözsüz ki, fərdi yanaşma ilə doldurulmalıdır. Bunu bir kənara qoyuram. Amma əgər tələbə normal baza ilə gəlibsə, IELTS müəllimi yalnız öyrədən və izah edən deyil, o həm də bir strateqdir sinif otağında. Bu yəni o strateji düşünməlidir. Bəli. Əgər mənim verdiyim qrammatika IELTS-də tələbənin balını qaldıracaqsa və birbaşa performansı və yüksəldəcəksə, o zaman bəli, tələbəyə o qrammatika verilməlidir. Sözsüz ki, bunu IELTS müəllimləri, TOEFL müəllimləri ümumiyyətlə çox gözəl bilirlər. Konkret olaraq hansı qrammatik hissələrdən, qrammatikanın hansı hissələrindən söhbət gedir, hansı ki, o bizim balımızı artıra bilər. İstər danışıqda olsun, istər yazıda olsun. Sadəcə üzərindən keçə bilərəm. Yəni ən azından daha basic qaydada transitionların istifadəsidir. Hansı ki, dilimizi daha axıcı edir və fikirlərimizin bir-birinə rabitəli şəkildə bağlanmasını təmin eləyir. Bu mütləq şəkildədir ki, tələbə bu transitionların istifadəsində flexible olmalıdır, çox rahat olmalıdır. İstər yazıda, istər danışıqda. Bu qrammatikanın bir hissəsidir. Və yaxud deməli conditionals deyə bir şərt budaq cümlələri var qrammatikada. Hansı ki, bu da yazıda, istər danışıqda tələbənin balını qaldırmağa birbaşa xidmət eləyir. Və yaxud daha nəzərə alsaq ki, bu imtahan deməli sertifikasiyalar daha bizim gələcəkdə akademik məqsədlər üçün nəzərdə tutulub. Biz akademik bacarıqlarımızı da artırmalıyıq. İstər yazı olaraq, istər ünsiyyət olaraq. Bu baxımdan həm də passive voice-un istifadəsidir. Yəni məchul növdə danışmaq və digərləri. Yəni belə deyək də, biz strategiya qoymuşuq, bəlli strateji düşünürük və əgər keçdiyim qrammatika tələbədə bal qalxımına gətirib çıxardırsa və buna xidmət eləyirsə birbaşa, o zaman bəli, mən qrammatikanı keçməliyəm. Yox, əgər tələbə bu qrammatikalardan artıq xəbərdardır və mükəmməl şəkildə istifadə eləyirsə, heç bir qrammatikanı keçməyə ehtiyac yoxdur. Ümumi götürsək, müəllim və tələbə arasında olan bir kommunikasiya sistemi var da və siz çox yaxşı müəllim ola bilərsiniz. Sizin üzərinizdən demirəm, ümumi deyirəm də bunu yəni. Çox yaxşı bir müəllim ola bilər. Bunun metodiki göstəriciləri çox yaxşıdır. Nəticələri bəzi hallarda çox yaxşıdır, amma müəllim tələbə ilə olan ünsiyyətində sıxıntı yaransa nəticə almaq olar sizcə? Münasibət məsələsi, münasibətin korlandığı müddətdə məsələn, sadəcə bir tələbəni valideyni ilə qorxutmaq olar. Oxumalısan, nəticə almasan valideyni və deyəcəm bu metodika ilə indiki dövrdə nəticələr necə ola bilər? Məncə biz öncədən yenə bu haqqda biraz danışdıq, amma indi mən istərdim bu mövzuya biraz daha geniş şəkildə cavab verim. Sırf psixoloji tərəfdən. Öncə də qeyd elədim ki, müəllim bu dövrdə sinif otağındakı müəllimin funksiyaları çoxdur, artıq çox şaxəlidir. Müəllim yalnız öyrədən deyil, o həmçinin facilitator olmalıdır. Yəni keçdiyim hansısa bir mövzu üzərindən tələbəni maraqlandıran istənilən mənbələri tələbəyə verməliyəm, ehtiyacı olan. Mən onu birbaşa materiallarla təmin etməliyəm. Və yaxud deyək ki, mən çox yaxşı menecer olmalıyam. Niyə menecer olmalıyam? Çünki mənim classroom managementim olmalıdır. Mən qruplarla işləyirəm və o tələbələr fərqli ailələrdən gəlir, fərqli bazalı uşaqlardır və mən yaxşı menecer olmalıyam ki, sinif otağında bunu həyata keçirdim. Və yaxud hər şeydən öncə mən öz sahəmi çox mükəmməl şəkildə bilməliyəm ki, o məndə olan savadı uşaqlara ötürə bilim. Bu, yəni və digər müəllimin rolları var sinifdə. Amma hal-hazırda, bugünkü dövrdə müəllim həm də çox yaxşı psixoloq olmalıdır. Və bu çox yaxşı psixoloq nə deməkdir? Mən
elə bu psixologiyadan danışmışkən, orada bir çox qəşəng bir deməli Maslovun bir mütəfəkkirin iyerarxiyası var. Təməl ehtiyaclar iyerarxiyasıdır. Orada istənilən fərdin belə təməl ehtiyacları şkalalar üzrə qoyulub və bir iyerarxiya yaradılıb. Orada təməl prinsiplərdən birincisini biz başlayırıq. Bu Maslovun iyerarxiyası yalnız təlimdə deyil. Yəni bu ümumiyyətlə bir çox fəaliyyət sahələrində istifadə olunur. Hətta götürək biznesdə belə. Yəni şirkətlər düşünürlər ki, əgər mən öz şirkətimin gəlirini qaldırmaq istəyirəmsə, işçimin produktivliyi yüksək olmalıdır. Bəs işçim necə produktiv ola bilər? Necə produktiv işləyə bilər? Əgər mən onun bütün təməl ehtiyaclarını işdə, şirkət daxilində ödəyirəmsə. Və ona görə də müraciət edir Maslovun iyerarxiyasına və baxır ki, tikləyir. Bunu mən işçim üçün eləyirəm. Deməli, ondan yüksək produktivlik gözləməliyəm. Eyni məsələ də sinif otağı üçün keçərlidir və müəllimlər üçün keçərlidir. Və müəllim-tələbə münasibətlərində keçərlidir. Baxın, orada birinci təməl ehtiyac bizim fiziki ehtiyacımızdır. Yəni sırf mən tələbələrimdən danışanda onlar su içməlidirlər və nəzərə alsaq ki, müəssir dövrdə attention span, o diqqət spanı çox daralıb və daha da qısaldılıb və tələbə fokuslana bilmir 90 dəqiqə dərsə, tələbəyə biraz fasilə verilməlidir və onlar dərsdə ac qarnına oturmamalıdırlar. Yəni bu təməl prinsiplərdir. Və mən məsələn bir müəllim olaraq xüsusilə də əgər mənim tələbələrimə dərsim saat 2-də, 3-də olursa, avtomatik içəri girən kimi birinci bədən dilindən anlamağa çalışıram ki, tələbə acdır ya yox. Yorğundur ya yox. Əgər deyək ki, acdırsa, özümdə nələrsə varsa bir atışdırmalar tələbəyə təklif eləyirəm. Çünki ac olan tələbə fokuslana bilməyəcək. O yalnız mədəsi haqqında fikirləşir. Və yaxud yorğundursa tələbə bir 5-10 dəqiqəlik ya mahnıya qulaq asa bilərik onunla birlikdə, nə ki onu rahatladır, ya sadəcə danışa bilərik ümumi olaraq gün haqqında və s. ki tələbə isinsin və artıq mühitə uyğunlaşsın və biz başlayaq. Bu oldu tələbənin təməl ehtiyacı, birinci şkalamız. İkinci şkalaya qalxanda orada bizdə var tələbə yox, ümumiyyətlə in general, ümumi götürsək, fərd özünü təhlükəsiz mühitdə hiss eləməlidir. Bəs təhlükəsiz mühit nədir? Tələbə başa düşür ki, sırf sinif otağından söhbət gedirsə, mən səhv eləməkdə sərbəstəm və mənim səhvimə görə ümumiyyətlə müəllim məni utandırmayacaq başqalarının yanında. Lap götürək ki, tələbə fərdi gəlir. Yəni müəllim elə bir reaksiya sərgiləməyəcək ki, tələbə öz səhvindən utansın. Və o başa düşür ki, o səhv eləməkdə sərbəstdir. Və o anlayır ki, əslində öyrənmək elə səhvlərimizdən doğur. Yəni biz səhv ediriksə, səhv üzərindən öyrənirik. Bunu da müəllim yenə tələbə üçün o mühiti yaratmalıdır ki, tələbə özünü təhlükəsizlikdə hiss eləsin sinif otağında. Üçüncü təməl prinsipimiz odur ki, təməl ehtiyacımız odur ki, hər bir şəxs üçün bizdə aid olma, belonging deyirlər ingilislər ona. Bu aidiyyat bir hissi var. Əgər mən düşünürəm ki, mən bu qrupa aidəm, mən bu mühitə aidəm və yaxud məsələn, mən bu müəllimənin yanında təhlükəsizəm və bu müəlliməyə aidəm, o zaman mən daha çox hiss eləyəcəm ki, mənə daha çox dəstək gəlir, nəinki daha çox tənqid gəlir. Yəni mən əksər hallarda dəstək görürəm və demək ki, mən bu qrupa aidəm. Yəni bu həm qrup yoldaşları ilə belə olmalıdır, həm də müəllimlə belə olmalıdır. Bəs qrup yoldaşları ilə necə olmalıdır? O da birbaşa müəllimin məsuliyyətidir. Çünki müəllim rapport builder olmalıdır. Bu da bizdə sırf metodikada öyrədilir ki, müəllim rapport builder olmalıdır. Yəni ünsiyyət quran şəxsdir. Yəni ünsiyyətə, tələbələr arasındakı ünsiyyətə cavabdeh şəxs müəllimdir sinif otağında. Və artıq buradan da biz öz tikimizi götürürüksə müəllim olaraq ki, mən tələbəyə bunu da verdim. Sonra gəlir bizim dördüncü
paneldəki 4-cü təməl ehtiyacımız. Artıq 4-cü bizim səviyyədə artıq tələbə rahatdır, onun fiziki ehtiyacları Bəli. ödənib, o artıq təhlükəsiz mühitdədir, o artıq dəstək alır və o başlayır artıq özünü komandadan biri kimi hiss etməyə və yaxud da ki, ümumiyyətlə fərdi məşğul olursa, fərd olaraq artıq ona öz öhdəliyinə, ona düşən bu tapşırıqların öhdəsindən gəlməyə və artıq öz üzərində işləməyə. Və bu da o deməkdir, tələbə artıq nədir? O motivasiya onda yaranıb. O 4-cü təməl ehtiyacımız artıq motivasiyamız onda yaranıb. Artıq tələbə həvəslidir. Burada işləməkdə, bu ortamda olmaqdan artıq həvəslidir. Və sonuncu, axırıncı bizim ən yüksəkdə dayanan o iyerarxiyamızdakı təməl ehtiyacımız odur ki, mən artıq hazıram self-realization-a, yəni özümü təsdiqləməyə. Və bu o deməkdir ki, artıq bütün ehtiyaclar ödəndi, tələbəyə lazım olan bütün ehtiyaclar ödənildi və bu artıq periodda, bu məqamda tələbə imtahana hazırdır və o imtahan götürməyi səbirsizliklə gözləyir. Çünki imtahan nəticəsi onun özünü realizə etməyi bir göstəricisidir. Və o gedəcək və o imtahandan yüksək nəticə alacaq və o göstərəcək ki, mən özümü realizə elədim. Və əslində mühit düzgün olursa, tələbə özünü çox rahat şəkildə realizə eləyə bilir. Və indi sizin sualınıza qayıdıram ki, sözsüz ki, əgər müəllimlə tələbə arasında hər hansı bir ünsiyyət pozğunluğu varsa və yaxud hər hansı bir negativ münasibət mövcuddursa, o zaman yüksək nəticədən danışmağa dəyməz. Çox qəşəng, çox detallı, yəni hər şeyə toxunduğumuz bir mövzu oldu doğrudan. Mən bir ümumi götürsək, sizlə neçə ildir artıq bir yerdə idi demək olar orada. Hayrizaltda mən əvvəl gəlib gedirdim, indi full time oradayam, amma bu qədər detallı doğrusunu desəm, bilmirdim ki, belə yanaşırsınız prosesə. Çox yaxşıdır əslində. Düzdür, metodikanın üzərində çalışdığımızı, şirkətin müəyyən bir müddətdən bunu yenilədiyini, müəyyən bir yeniliklər olduğunu bilirdim, amma bu qədər detallı doğrusunu desəm, mən də bilmirdim ki, belə yanaşırsınız. Bu təkcə tədrislə bağlı deyil də məncə. Düşünürəm ki, bu həm də insani keyfiyyətlərlə bağlıdır ki, mən bir şey öyrədirəmsə, mən bir işin içindəyəmsə, bunu həm də parçalamalıyam. Ümumiyyətlə götürsək, analiz var, sintez var və s. Biz burada artıq parçalayırıq, hissə-hissə öyrənirik, tələbəyə nə ehtiyacları var. Sonra başlayırıq o ehtiyacı bir-bir qarşılamağa. Əslində burada düşünürəm ki, metodika 80% məsələni həll eləyir. 20% artıq burada tədrisdə öyrədəcəyimiz şeylərin üzərinə düşür ki, buna mən nə öyrətməliyəm. Bəli. Ona görə də nə öyrədəcəyini bilən müəllimlər, yəni bir sual var idi əslində məndə, heç onu soruşmadım, elə siz onu da cavablamış oldunuz ki, yaxşı ingilis dilini bilən şəxs həm də yaxşı ingilis dili müəllimidimi? Mən düşünürəm ki, artıq yox. Yəni bu qədər sən metodikanı bilmirsənsə, bəzən olur ki, müəyyən bir tədris mərkəzləri videolar paylaşır ki, bəs biz xarici mütəxəssis cəlb eləmişik. Məsələn, hansısa bir qara dərili olur bəzən, irqçilik eləmiş olmuyor. Fərq eləmir. Yəni sadəcə belə deyək ki, dil daşıyıcısıdır və native speakerdir. İngilis dili onun ilk first language'dir, ilk dildir. Buyurun, davam edin. Yəni bunu cəlb eləyir, təqdim eləməyə çalışır ki, biz hətta bunu belə eləmişik. Yəni o ən yaxşı öyrədə bilən o ola bilər. Amma məsələ odur ki, metodikanı bilmək daha yaxşıdır. Hətta düşünürəm ki, müəllimin özünün IELTS-i belə olmasa, TOEFL-u belə olmasa, metodikanı bilsə və bu prosesin özündə iştirak eləsə belə ciddi nəticələr verə bilər. Düşünürəm. Bəli. Baxın, əslində çox gözəl bir məqama toxundunuz. Bu da mənim yaralı yerimdir bu aralar. Bu müəssir dövrdə yenə deyirəm, pul qazanmaq okeydir. Yəni hamı biznes qurur ki, oradan mənfəət əldə eləsin. Amma sırf marketinq olsun deyə mən hansısa bir xarici ölkə vətəndaşını gətirib və deyək ki, kənardan bir belə deyim də, əslində onu sinif otağına gətirirəmsə, o öz sahəsi üzrə dərs demir də. Deyək ki, bitirib neft mühəndisliyini, amma dil daşıyıcısıdır və gəlir burada deyək ki, neft şirkətində çalışır, amma part-time job olaraq bir mərkəzlər onu cəlb eləyir və o da gəlir oturur sinif otağında və başlayır dərs keçməyə. Amma nə sistemdən xəbərdardır, nə metodikası var adamın, nə də belə deyək, əslində keçdiyi materiallardan belə xəbərsiz. Hətta mən neçə dəfələrlə şahid olmuşam ki, yəni materiallardan xəbəri yoxdur, sadəcə dili mükəmməl bilir və hansısa bir mərkəz onu işə alır ki, okey, bu dili mükəmməl bilir və yaxşı IELTS dərsini keçəcək. Amma sorğulamır ki, necə keçəcək, hansı materiallara əsaslanıb keçəcək, ümumiyyətlə müəllim kimi təcrübəsi hansı səviyyədədir və uşaq tələbələrinin göstəricisi nədir? Bunlar ümumiyyətlə araşdırılmır, birbaşa işə götürülür. Bu yalnız xarici vətəndaşlarla bu arada belə deyil.
son dönəmlər deməli mən yenə çox qarşılaşıram ki, bizim öz ölkə vətəndaşlarımızdır. Xaricdə təhsil alıblar və 4 il akademik mühitdə, ingilis dili mühitdə olublar. Kifayət qədər yüksək səviyyədə dil bacarıqları var və geri qayıdanda öz sahələri üzrə iş tapa bilmirlər. Ya da bu iş tapma prosesi biraz ləngiyir. Yəni necəsə qərar verirlər ki, ingilis dilini tədris edəcəm. Və bilirsiniz, bu valideyn də o qədər xəbərdar deyil, maarifləndirilməyib bu sahədə. Eləcə də tələbələr və valideyn baxır ki, wow, çox super bir müəllim xaricdə təhsil alıbdı. Mükəmməl şəkildə ingilis dilində danışır, aksenti əladır. Demək ki, mənim övladıma çox yaxşı təhsil verəcək və uşağım yüksək nəticə yığacaq. Və sonra nə olur? Valideyn yüksək məbləğ ödəyir, tələbə dərslərə başlayır və gəlir imtahan vaxtı. Hansı ki, imtahan vaxtında artıq tələbə gedir, imtahan verir və nəticələr aşağı olur. Və bu halda əslində valideyn özü çıxılmaz vəziyyətdə qalır. O nə uşağını günahlandıra bilmir. Çünki bu onun istənilən halda övladıdır və o istəməz ki, övladını incitsin. Bəli. Digər tərəfdən müəllimi günahlandıra bilmir. Niyə görə? Çünki birinci özü seçib müəllimi və ikinci də axı müəllim savadlıdır. Yəni o elə başa düşür ki, müəllim xaricdə oxuyub, axı müəllim savadlıdır. Yəni bu halda mən daha çox valideynlərə acıyıram. Çünki onlar az maariflənmiş olurlar və daha çox görüntüyə aldanırlar və öz övladlarına etibar edirlər və nəticədə də bu cür neqativ hallarla qarşılaşırlar. Ona görə mən bildirmək istəyirəm ki, yəni artıq biz elə dövrdə yaşayırıq ki, istənilən müəllim haqqında, istənilən mərkəz haqqında çox rahatlıqla məlumat almaq mümkündür. Yəni ən azından o müəllimin tələbələrin göstəricilərinə baxmaqla və yaxud amma bu davamlı şəkildə olmalıdır. Baxın, əvvəl də qeyd eləmişdiniz ki, siz belə mərkəzlər var ki, onlar əvvəldən 5 nəfərli qruplarla başlayır və yüksək nəticə əldə edir öz tələbələrindən. Amma sonradan artıq axın var deyə 30-40 nəfəri cəlb eləyirlər, keyfiyyət aşağı düşür. Amma yenə də kommersiya məqsədlərində onlar hələ də öndədirlər. Bax, bu nüanslarda mən istəyərdim ki, o valideynlər o ən son dönəmlərin imtahan nəticələrinə baxsınlar. Sırf mərkəzlərlə bağlı işləyərkən və yaxud da müəllimlərlə bağlı işləyərkən və bir də o müəllimin metodikasına baxsınlar. Heç olmasa 1-2 dərs bir müəllimlə bir sınaq dərsləri keçmiş olsunlar. Ki, ən azından orada belə tələbə başa düşəcək ki, yəni hiss eləyə bilir ki, instinktiv olaraq bu müəllimlə mən bir yola çıxa biləcəm ya yox. Ona görə bəli, siz düz qeyd edirsiniz ki, yəni yaxşı dil bilmək əslində yaxşı IELTS, TOEFL, SAT müəllimi olmaq demək deyil. Əlbəttə. Ümumiyyətlə bu çoxlu toplumun olduğu bir yerdə keçirilən tədrislər, məsələn 30-lu, 40-lı qruplarda valideynlərin qərar vermə mexanizmi də biraz qəribə olur. Ümumiyyətlə bizim cəmiyyət, düzdür, mən ən sevmədiyim şeydir ki, bəzən milliyyəti, ölkəni pisləyirlər ki, yox Azərbaycanda o deyilsə Almaniyada belədir vəziyyət. Mən məsələn Avropada da olmuşam, Almaniyada da yəni turist kimi gedib gəlmişəm bir müddət. Əslində ciddi bir üstünlük yoxdur. Hər cəmiyyətin müsbət və mənfi tərəfləri var, amma bizdə olan mənfi tərəfi deyim ki, araşdırma çox aşağıdır. Bəli. Biz adətən görüb qərar veririk ki, X bir adam məsələn atıram bu şadlıq sarayında toy eləyirsə mən də orada eləməliyəm. Mənim ondan nəyim əscidir? X bir valideynin övladı ora gedirsə mənimki də qoy ora getsin. Bəli. Amma araşdırsan və sən övladının bacarıqlarına baxsan, onun öyrənməsinin ehtiyacı olan şəxsə baxsan, qərarı fərqli cür verəcəksən. Araşdırma lazımdır. Bir otur, detallı araşdır. Mənim ətrafımda məsələn müəyyən bir araşdıran şəxslər var ki, bunun sayı çox azdır. Məsələn 100 nəfər tanıyıramsa, bunun ikisi üçü nəyisə araşdırır, alır. Qalanı hamısı belə deyim, küyə gedir elə bil ki. Məsələn Çin maşınları məntiqində elə bil ki, mən onlar aldı, mən də alım. Bilirsiniz, kütlə ilə biz gedirik. Bəli, kütlə psixologiyası. Bəli, bizdə adətən bu formada olur. Əslində mən düşünürəm ki, yenə deyirəm, mən kifayət qədər optimistəm. Düşünürəm ki, bu artıq getdikcə bu bazarda sözün əsl mənasında o keyfiyyət təqdim eləyən o mərkəzlər ələnəcək və öndə olacaqlar və artıq valideynlər, eləcə tələbələrin özləri də o tükdən bizdə bir deyim var, seçməyi bacaracaqlar. Mən düşünürəm ki,
biz zaten ona doğru gedirik və elə işimizin də əsas məqsədi odur ki, biz keyfiyyətli təhsil təmin eləyək öz tələbələrimiz üçün. Əslində bizim bu əlimizdə olan problemli hissələrin bizdə olmağının əsas səbəblərindən biri də Azərbaycan xalqının Sovet dövründən qalan qalıntılardır, qırıntılardır belə deyə bilərəm. Çünki inkişaf yönümlü addımlar yox da, daha çox copy-paste tərzində çalışırdıq elə bil həmin vaxt. Bəli, tam razıyam. Amma indi vəziyyət biraz fərqlidir. Yeni gələn nəsil əslində düşünürəm daha da araşdırmağa meylli nəsil gəlir. Yəni ətrafımda olanlardan görürəmsə, tələbələrimizdən görürəm. Baxıramsa az yaşlı gənclərimiz var. Az yaşlı dediyimsə 20-21 yaşında dövlət qurumlarında, özəl sektorda çalışan çox bacarıqlı artıq gənclər var. Və bunun sayı gündən-günə artmağa başlayır. Bir tərəfdən belə optimist yanaşmaq olar ki, artıq yaxşıya doğru gedirik əlbəttə. İnkişaf eləyirik. İnkişaf eləyirik. Belə çox sağ olun. Bu gün həqiqətən düşünürəm ki, həm mən özüm çox faydalandım sizin danışdığınız fikirlərdən. Paralel olaraq da bunu dinləyənlər də kifayət qədər burdan fayda götürəcək. Həmçinin valideynlərin qərar verməsinə, həmçinin tələbələrin qərar verməsinə müəyyən bir təsir eləyəcək. Həmçinin bizim bu podkastımız təkcə YouTube-da deyil, həm də Spotify-da var. Yol gedə-gedə də qulaq asmaq olar deyə çox yaxşıdır. Hətta mən özüm bunu bir də dinləməyi düşünürəm, üzərindən keçim. Əslində mən özüm də istərdim dinləyim. Onu qeyd edim ki, ilk öncə əslində baxmaraq ki, Gündüz bəy, biz sizlə də kolleqayıq və bir eyni şirkətdə çalışırıq, amma mən də sizi biraz fərqli yöndən bu podkast boyunca belə deyim də discover kəşf elədim. Bu müsbət mənada, yəni. Və baxdım ki, bizim marketinq rəhbəri olaraq siz həm də çox yaxşı metod istəyirsiniz. Çox sağ olun. Və bir də onu qeyd etmək istəyirəm ki, yəni mən sadəcə High Result Academy departamentinin bir müəllimi idim. Yəni düzdür, keyfiyyətə nəzarət mütəxəssisi və s. Amma demək istəyirəm ki, bizim mərkəzdə olan bütün müəllimlər hətta bəlkə də məndən daha da yaxşıdırlar. Çünki biz onları seçərkən sırf birbaşa yenə qeyd edirəm ki, onlara keyfiyyətli məhsul üzərində işləməyi və onu təqdim eləməyi qabaqlarına belə bir ümdə məqsəd kimi qoyuruq və mən düşünürəm ki, bizim müəllimlərimiz də bunun öhdəsindən çox yaxşı gəlirlər. İnşallah ki, gələcəkdə də yenə High Result Academy olaraq da həm tələbələrin, həm valideynlərin həmişə istəklərini həyata keçirməyə, onların istəklərini reallaşdırmağa hər zaman kömək eləyəcək və onların yanındayıq. Siz də bir daha çox sağ olun ki, dəvət etdiniz və belə yaxşı bir fikir mübadiləsi apardıq. Çox sağ olun, minnətdaram. Sağ olun. Sağ olun.